dinleyiciler, bugün bizim konağımız emektar artist Ədalət Şükürovdur. Hoş gəlmişsin Ədalət müəllim. Çox sağ olun. Çox minnətdarım gəldiyiniz üçün. Sağ olun. Sizə çox sağ olun ki, bax, professional jurnalist kimi bizə dəvət edirsiniz, biz də sizə intervyu veririk. Yoxsa ki, bax, bayaqda qardaş bir saytda mən dedim ki, jurnalist belə olar, professional çağırar, biz də gələk intervyu verək. Yoxsa ki, televizordan bizim iştirakımızı götürüb və yaxud hansısa bizim kadrları götürüb orada düzüb qoşmaq, bu düzgün deyil. Bu professional yanaşma deyil. Ədalət müəllim, yaxın günlər yenə istirahətdəydiniz, bunu Instagramdan izlədik. Koronavirusda qorxmursunuz mu? Maskalı şəkilinizi paylaşmışdınız. Oy, mən sizə deyim, məncə, belə deyək də, bu, əlbəttə ki, hər bir, məncə, epidemiya, biz götürsək, 100 il bundan da öncə, 50 il bundan, 150 il də bundan öncə, həmişə yaxşı bir şey olmayıb və hər bir insan bu, belə deyək, pandemiya, gəlib çatan bir, hansısa bir epidemiya yaxşı olmayıb. Ona görə də bilirsiniz, indi qışdır. Qışda əlbəttə ki, insanların sıx olan yeridir və həmişə siz fikir vermişsiniz ki, qışda bütün bu qripdən olan xəstəliklərlə bağlı dərmanların reklamı gedib. Bu normal bir şeydir. Və getdikcə, yəni yaya yaxın və yaxud məsəl üçün götürsək belə 26 dərəcəcən istəyəcən qalxanda həmin o viruslar yəni belə deyək də məhv olur deyəndə öz belə deyək də azalır onların gücü. Ona görə də hər bir insan əlbəttə qorxur hansısa bir epidemiyadan, virusdan biz götürsək 100 ildən bundan öncə məsəl üçün həmin o pandemiya, həmin o qrip forması Pakistanda da oldu və biz hamımız yaxşı bilirik ki, Allah ona qəni-qəni rəhmət eləsin. Zeynalabdin Tağıyev o vaxt onlara 200 min vaksina göndərdi və onlar belə deyək də sağ qaldılar və mən Ədalət Şükürov həmişə fəxr edirəm, hansısa bir xarici dövlətdə olanda, Pakistanlı məni görəndə deyəndə ki, Azərbaycanlısan, dur ayağa bir səni quzaqlayım, öpüm, siz bizim qardaşımızsınız. Və Zeynalabdin Tağıyevin şəkili bizim hər bir dərsdə, otaqda onun şəkili var və bizə müəllimlər deyir, bax, bu kişi bizi qoymuyub, biz qırılaq, mən həmişə bu ilə fəxr eləmişəm. Ona görə də insan birinci özün qorumalıdır, əllərdir, biz hamımız yaxşı bilirik ki, virus keçir ağızdan, burundan, gözdən, onu çoxu bilmir. Ona görə də birinci özümüzü qorumalıyıq, özümüz, gözümüzü qorumasaq çətin olacaq. Ona görə də biz, məsəl üçün, bu yaxınlarda mən keçdim Rusiyaya, deməli, ağızlıq maska taxmışdım, keçdim və çox yüksək səviyyədə orada bizim işlər gedir və mən, dünən məlumat məndə oldu ki, bizim Azərbaycanda yüksək səviyyədə Paşa Holding tərəfindən bir laboratoriya var, ən güclü laboratoriyadan biri və bir neçə sahada demək olar müəyyənləşdirir bu insan virusa yoluxub, yoxsa yox. Mən gəl ki, hər şey yaxşı olacaq. Ədalət müəllim, sizin fikriniz mənə çox maraqlıdır. Yaxın günlərdə, bilmirəm, izlədinizmi, feministlərin yürüyüşü oldu, izlədinizmi onu? Orada bir dənə xanım plakatına görə tənqidlərə məruz qaldı və özünü ikinci mərtəbədən atdı, intihara cəhd etmək məqsədilə, amma hazırda vəziyyəti normaldır. Ümumiyyətlə, yəni buna münasibətiniz necədir bu məsələyə? Mən belə deyim də sizə, hər bir aksiyanın forması var, hər bir aksiyanın özünün etikası var, estetikası var və hansısa bizim dövlətdə sən hansısa bir aksiya keçirmək istəyirsənsə, o qeydə alınmalıdır. Ona görə ki, orada çox şey ola bilər. Yəni, şəhərin mərkəzində olmaz niyə? Ona görə ki, şəhərin ortasında bir çox strateji obyektlər var. Yəni, kim bilmir onun üçün mən deyirəm. Məsəl üçün, metro. Metro sayılır strateji obyekt. Poçt. Bu sayılır strateji obyekt. Ona görə də şəhərin mərkəzində hansısa bir aksiya keçirmək üçün gərək icazə alasan ki, polis tərəfindən bu nəzarət altında olsun və s.ə.v. və s.ə.v. O ki, qaldı bu aksiya. Yəni, çox təəssüflər olsun ki, bizim xanımlarımız lazımsız, nalayiq
o sözleri yazıp o plakatlarla çıkmakla bunlar doğrudan da birincisi bizim düşmənlərimizi güldürüb. Bizim düşmənlərimiz buna şaddı ki belə yani hadiseler baş verir Azərbaycanda. Mən bunu sayıram əxlaqsız bir bunu başka bir formada eləmək olardı və görürsünüz xanım özü təqsirkardır, sonra da özü təqsirin başa düşüb və çalışıb özünə intihar etsin. Bu da yaxşı şey deyil. Ona görə də xanım və yaxud hansısa bir insan nə isə eləyəndə bu başına gəlir onu fikirləşib eləməlidir. Adam var, sözü deyir, sonra fikirləşir. Adam da var, fikirləşir, sonra deyir. Fərqi böyükdür. Ona görə də hansısa bir addım atanda bu həyatda ümumiyyətcə fikirləşmək lazım ki, sonra bunun peşman olmayasan. Orada mən oxuduğum sözlər çox da belə məni çox narahat elədi. Həmin vaxtı mən Rusiyadaydım. Dağıstanda konsertdə yəni mən hansı bir etirazımız varsa bunu başqa formada eləmək olardı. Ədalət müəllim, bu dövrdə qız atası olmaq yoxsa oğlan atası olmaq daha çətindir? Siz... Bu dövrdə ümumiyyətlə valideyn olmaq çətindir. Söhbət oğlandan qızdan gedmir, söhbət zəmanədən gedir. Təəssüflər olsun ki, zəmanə dəyişilib. Biz bilirik ki, hər bir yeni nəsil 25 ildən sonra gəlir və bu 25 ildə nəsil tam dəyişilib. Yəni, uşaqların ümumiyyətcə fikirləri başqadır, münasibəti başqadır valideynlərə qarşı, valideynlərə... Bəlkə mənim də vaxtımda, mənim valideynlərim deyirdi ki, bax, zəmanə dəyişilib, siz bu mahnılara qulaq asırsınız, bu nədir, bu rockdur, bu odur, budur. Olub, bizdə də olub. Ona baxmayaraq, indiki zəmanədə, yəni doğrudan da çox çətindir, ona görə ki, bu sosial şəbəkələr çox güclü informasiya gəlir bütün dünyadan, cürbəcür informasiya gəlir. Bizə lazım olmayan informasiya gəlir. Məsəl üçün, bizə maraqlı olmayan informasiyalar çoxdur. Ona görə də valideyn olmaq indi doğrudan da çətindir. Durum deyim, valideynlərə buradan bir valideyn kimi öyüd nəsiyyət verim ki, siz övladlarınızı necə deyim sizə, qoruyun və onları boş buraxmayın və s. Mənə gəlir ki, çox çətindir. Necə qoruyursunuz övladlarınızı? Tərbiyədən çox şey asılıdır. O deyirlər, uşağın qanındadır və s. Yox, qanında deyil, tərbiyədəndir. Yəni, uşağı gərək elə tərbiyə eləyəsən ki, sonra peşmansan və sonra o uşaqlar səni peşman eləməsin və sənin başını hər yerdə ucaq eləsin. Təəssüflər olsun ki, hərdən sən övlad, hər bir valideyn övladını çox istəyir. Hər şey eləyir ki, o övlad xoşbəxt olsun. Təəssüflər olsun ki, yəni görürsən, hansısa bir mühidə uyğun yaşayarkən və yaxud o məktəbdə, o mühiddə və yaxud evdə olan problemlərlə bağlı uşaq olur tamam başqa və təəssüflər olsun ki, ondan problemlər yaranır, uşaq doğrudan da övladın başını aşağı eləyir. Mən istəməzdim ki, belə, yəni, belə şeylər çox olsun, çox yaxşı şey deyil. Siz qeyd etdiniz ki, əvvəl məsələn, valideynlər bildirirdilər ki, bəsdir, yəni, roku dinlədiniz və s. Yəni, bizim hazırda ən acınacaqlı vəziyyətdən odur ki, yəni insanlar daha çox bayağı mahnıları dinləyirlər. Və efirlərdə də bayağı ifaçıları daha çox görürük. Ümumiyyətlə, televiziyanı necə dəyərləndirirsiniz və bu məsələni həll etmək üçün televiziyalar nə dərəcədə günahkardır? Yəni, bayağı mahnıların bu dərəcədə aktiv olmasında. Bilirsiniz, ümumiyyətlə, informasiya, televiziya, radio, bu biz hamımız yaxşı bilirik ki, dördüncü dövlətdə qüvvədir. Ona görə də mən çox narazıyam bir çox kanallardan. Ona görə ki, reyting yəni xatir, reytingin arxası düşmək üçün nə istəyirsən eləyirlər, kimi istəyirsən efirə çağırırlar, kim istəyir orada nə istəyir onu deyir, hərəkət eləyir, hətta çox üzr istəyirəm, söhüş də söhürlər, özgərin dürgün aparmırlar. Bu, əlbəttə ki, televiziyanın rəhbərlərindən asılıdır. Yəni, televiziya indi marifləndirici təəssüflər olsun ki, verilişlər yoxdur. Və televiziyanın rəhbərinə sən sual verəndə ki, niyə marifləndirici verilişlər yoxdur? Televiziyanın rəhbəri sizə deyir ki, ona görə ki, bu verilişlər mənə pul gətirmir.
Mənə gətirir, bax, o əxlaqsız, mədəniyyətsiz, tərbiyəsiz verilişlər. Onda bu tərəfdən dövlət həmin o kanallara dotasiya eləməlidir. Yəni, dövlət öz büdcətindən o pulu ödəməlidir ki, həmin o televiziyaya o verilişləri göstərməsin, onun yerinə marifləndirici verilişlər göstərsin. Bir neçə kanallarda o marifləndirici verilişlər yoxdur. Və dotasiya olmasa dövlət tərəfindən bu mümkün deyil. Televiziyaya deyir ki, mənə pul verin, mənim öz xərclərim var. O pulu da mən götürə bilərəm yalnız bu mədəniyyətsiz, lazımsız verilişlərdən. Ona görə də məsəl üçün ASTV kanalı bizim ana kanalımız, görürsünüz də, yüksək səviyyədədir, ictimai kanaldır və s. və s. Söhbət gedir şəxsi kanallardan. Şəxsi kanalı da sən demək olar, heç nə deyə bilmərsən, ona görə ki, bu kanal şəxsi deyil. Bu nə istəyir orada göstərir və nə istəyir onu deyə bilər. Dövlət tərəfindən isə nəzarət olsa, çox güclü nəzarət olsa, məsəl üçün, televiziya şurası tərəfindən ciddi nəzarət olsa, azaldmaq olar. Ona baxmayaraq, dövlət tərəfindən olmalıdır da tartışı. Bəlkə şurada yarandı mı, heç bir faydası hələ ki, yoxdur. Olmayacaq da. Ona görə ki, mən yenə də deyirəm, əgər istəyirsiniz, belə deyək də, əgər bir söz var, deyirlər ki, əgər istəyirsən milləti qırmaq, məhv eləmək, onun ali təhsilin məhv elə, onun mədəniyyətin məhv elə və salam. Ona görə də mən başa düşmürəm necə bizim müəllimlər dərs deyir ki, ondan sonra da tələbələr gedir hələ hazırlıq kurslarına. Bu necə olur, məhəmməzlərim? Deməli, müəllimlərimiz pisdir, belə çıxır. Niyə uşaq gedir məktəbə, ondan sonra gedir hazırlıq kursuna? Bu nə qədər düzgündür? Bizim vaxtımızda hazırlıq kursu zadı yox idi. Bizim vaxtımızda oxuyurduq, ondan sonra gedib imtihanı verirdi və bir sinifdən 30 şagirddən 28-29-u qəbul olurdu. Mən gedirəm məktəbə, müəllim mənə dərs deyir, ondan sonra mən hələ bir müəllimdə tuturam ki, mənə bir dənə də dərs desəm. Bu nə deməkdir? Deməli, müəllimlər belə çıxır da ki, müəllimlər özləri zəifdir, yoxsa nə? Bəlkə mən düz demirəm. Müəllim var, müəllim, bir də var, ondan sonra geri hazırlıq qursuna. Niyə? Əgər o müəllim yaxşı dərs deyirsə məktəbdə. Onu biraz maaş məsələsi ilə də əlaqələndirirdilər, yəni. Mütləqdir, mütləqdir. Müəllimlərin, həkimlərin maaşı yüksək olmalıdır. Bu mütləqdir, yəni bunsuz mümkün deyil. Ona baxmayaraq, müəllim də dərs deyir və əlbəttə ki, sonra da istəyərdi. Deməli, belə çıxır ki, müəllim dərsdə, bu dərsi siz deyən belə yüksək səviyyədə demir ki, uşaq bilməsin, sonra da uşaq mənə gəlsin, o pul versin ki, mən onu təzdən öyrədim. Belə çıxır, yəni logika ilə, mən logika ilə danışıram. Sizin mahnılarınız çox sevilir. Məsələn, tutaq ki, siz mahnılarınızdan pul qazanmasaydınız, pul naminə, hansı bayaq mahnını ifa edə bilərdiniz? Məsələn, Nadir Qafarzadə çox tənqid edildi Maral mahnısına görə və onun özü də qeyd etdi ki, mən ondan çox pul qazandım, yəni onun sayəsində övladlarımı oxutdum. Bu məsələyə də... Birinci, Maral bayaq mahnı deyil. Maral bu xalq mahnısıdır. Biraz tərzini... Heç bir tərz yox. Sadəcə yeni ritmdə, yeni nəfəslə Nadir Qafarzadə o maral mahnısını ifa elədi. Bu normal bir şeydir. Bu bayağı mahnı deyil. Deməli, bizim bütün xalqlarımız da bayağıdır. Yox. Söhbət başqa şeydən gedir. Söhbət ondan gedir ki, o ifaçıların musiqi savadı sizdən belə yüksək deyil. O mahnı yazılan mahnıların səviyyəsi yüksəkdə deyil. Məsəl üçün, mənim mahnılarımı yazan Anar Məmmədovdur. Mənim mahnılarımı sözlərini yazan İkram Əliyevdir. Mənim mahnılarımı sözlərini yazan Baba Vəziroğludur. Və bunlar 100% yazanda qarantiya verirlər ki, ayədar edir.
100 ilde keçse bu sözlere hiç kim diyebilmez ki burada neyse sözde bir problem var. Ona göre de yani profesyonala müraciət eləsələr yaxşı olardı. Yoxsa hərə bir özünə mahnı yazır, hərə bir özü aranjman eləyir. Belə olacaqdı. Bəs necə olmalıdır? Niyə də trendə düşən bu var? Nə dinləyirsiniz hansısa bir mahnısını? Müğənnilərdən sorsan trend nədir, heç özləri də bilmir o sözü. Onlar da trend deyirlər. Heç bilmirlər trend nə deməkdir. O xarici söz deməyəcək. Trend deyirlər. Yaxşı, bunu trendə düşürlər. Mən yenə də deyirəm, mən istəyərdim ki, o mahnı trendsiz populyar olsun. Götürsək Nəhmədin Musayibi, götürsək Ədalət Şükürova ilə götürsək, götürsək Brilliant xanımı, Aygün Kazımovanı. O vaxtı Instagram yox idi, o vaxt trend zad yox idi. O vaxt ümumiyyətcə sosial şəbəkə yox idi. Buna mən deyirəm populyar mahnı. Yoxsa ki, o trend, biz hamımız yaxşı bilirik ki, ödəyirsən pul və sənə orada yazırlar ki, bu mahnı, məsəl üçün, 1 milyon adam baxıb və düşüb trendə. Və 3 gündən sonra o mahnı nə yada salam var, nə bir şey. Ona görə də mən istəyərdim müğənnilərin çoxuna buradan müraciət edəyəm ki, yəni, özünüzü heç olmasa aldatmayın da, işləyirsiniz mahnı üzərində, əla, o mahnını klipi çəkirsiniz, əla, amma onu pul ödəyib, like almaq və yaxud o trendə salmaq üçün pul ödəmək YouTube-a və s. və hansısa bir başqa kanallara, bu özünü belə aldatmaq kimi bir şeydir, ona görə də lazım deyil və hamı hər şeyi yaxşı bilir. Biz qeyd etdilər ki, yəni bunlar müvəqqətidir. Yəni belə doğru deyilsək, bayağı müəyyən. Tamamilə doğru. Bunlar hələ də yenə aktualdır var. Onun necə mübarizə aparaq onlar? O zəmanədir. Onun da bir zəmanəsi var. O da çıxıb gedəcək. Mahnılar biz hamımız yaxşı bilirik ki, Üzeyir Hacıbəyov 100 il bundan öncə belə klassik əsərlər yazıb indiyəcə populyardır. Buna deyirəm mən trend. Trend budur. Məsəl üçün, Nəhmədin Musayevin mahnısı, məsəl üçün, Dünya sənin, dünya mənim, budur trend. Sonra bizim, məsəl üçün, trend bəyaz gecələrdir. Sonra Eldar Mansurovun bayatılardır, trend. Trend budur. Yoxsa ki, o bir-iki günlük yazırlar, o saat oyla buyla danışırlar, tez bazar YouTube kanallarına qoyurlar, sonra deyirlər, mən trenddəyəm, 20 milyon adam baxıb. Gülməli də. Onların özlərinə ümumiyyətcə o gülməli gəlir, yoxsa yox, onlar özləri öz, bilmirəm, utanırlar, utanmırlar. Onlar üçün mənə gəlir, fərqi yox, təki trendə düşsün. İdarət mənim, 3 mühənnə adı çəkəcəm. Şəbnəm Tozlu, Damla, yoxsa Zeyir Mehdizadi, yəni onlardan hansınızı ifasını dinləmişsiniz? Üzeyir çox mərfətli, qanacaqlı, ali təhsilli və çox hörmətli, hörmət elədiyimiz bir insandır. O ki, qaldı müğənniliyinə. Üzeyir oxuyan mahnıları xarici dövlətlərdə qulaq asırlar, eşidirlər. Mən fəxr eləyirəm ki, mənim həmkarım, kiçik qardaşım, dostum Üzeyirin mahnısı populyardır Türkiyada, Özbəkistanda, Rusiyada, orada burada. Mən fəxr edirəm, sağ olsun. Mən deməzdim o mahnıları bayağı var. Şəbnəm Tozlu, çox gözəl xanım, çox böyük hürmətim var ona və Şəbnəm Tozlunun öz sənəti var, onun da çox böyük kütləsi var və onun mahnısı var ki, məsəl üçün, mənim çox xoşuma gəlir. Mənim həyat yoldaşıma xoşuna gəlir. Mənim ətrafında olanların xoşuna gəlir. Son zamanlar populyar olan mahnısı var. O mahnı, məsəl üçün, belə. Həmkarlarınızın bəziləri, məsələn, Elnar Abdullayevə qeyd etdik ki, evladımı müğənni ilə evləndirmərəm. Mənə maraqlıdır ki, Ədalət Şükürov, məsələn, qızına müğənni ilə evlənməsi icazə verərmə?
Oy, bilirsiniz necədir? Heç vaxt demək ki, belə şey ola bilməz. Heç vaxt demək ki, mən məsəl üçün kasıb ola bilmərəm. Elə olarsan ki, həyat səni elə dəyişdirər. Mən yəni bu həyatda çox şey görmüşəm və səmimi sizə deyim, bir saniyədə insanın həyatı dəyişilə bilər. Heç vaxt demək ki, mən zindana düşə bilmərəm. Belə qəşəyə də düşərsən. Ona görə də heç vaxt deməyin ki, məsəl üçün, mənim övladım məsəl üçün, müğənniyə ərə gedməz və s. Bu, bəxtdir. Və Elnarə xanım da, mən də və mənim sənət dostlarım da biz fəxr edirik ki, biz müğənni, bizim gözəl sənətimiz var, bizim halal sənətimiz var, bizi dəvət edirlər, biz orada iştirak edirik, öz qanararımızı götürürük, bizim qazancımız olur, biz heç kimin xətrinə dəymirik, heç kimlə pulu oğurramırıq və yalnız öz, belə deyək də, özümüz qazandığımız bir şeydir, əsl halal işimizdir. Ona görə də Elnarə xanım bizdə biz bilirik ki, yaxşı anadır, maşallah onun həyat yoldaşı da mənim dostumdur, uşaqlar da çoxdur, Allah bol eləsin, mən həmişə demişəm, çox istəyərdim ki, 4-5 övladım olsun. Ona görə də Elnarə xanım, heç vaxt elə demə, hər şey ola bilər, mən o çox istəyirəm. Ədalət müəllim, çox minnətdaram gəldiniz, çox sağ olun, sizə şərəf verdiniz, minnətdaram sizə. Yaxşı suallarımız vardı, sağ olun. Siz sağ olun.